Bismillahirrahmanirrahim. Rəhimli və mərhəmətli Allahın adıyla. Əziz dinləyicilər, bizim qonaq rubrikasında yenidən sizinləyik. Həmişə olduğu kimi bugün də aktual mövzu ilə qonağınızıq. Bugün İslam və gənclik mövzusunda söhbət edəcəyik. Təbii, həmişə olduğu kimi bugün studiyamıza qonaq da dəvət etmişik. İstərdim qonağımı sizə təqdim edim. Bugünkü qonağımız ilahiyyatçı Fərid Abdullayevdir. Fərid mənim, hoş gəlmişsiniz. Bir daha dinləyicilər adından sizi salamlayıq. Təşəkkür edirəm. Artıq mövzumuz sizə aydındır və eyni zamanda siz də bilirsiniz ki, bugün cəmiyyətdə aktual problemlərdən biri gənclik mövzusudur. Yəni, bugün gənclər elə bir durumdadır ki, onların sabahki addımı bir növ bizim dövlətin gələcəyidir. Yəni, onların adımından asılıdır demək olar ki, bizim millətin sonu, bizim millətin davam etməsi, inkişafı, dövlətçiliyimizin əsasları. Və eyni zamanda bilirik ki, hər bir insan doğulanda fərd kimi doğulur və şəxsiyyət kimi yetişir. Hər bir insanın bu yaşam dövründə, yəni həyatında yaş etibarilə bir neçə mərhələlər var. Uşaqlıq dövrü, yeniyetməlik dövrü, gənclik dövrü, bundan sonra gəlir orta yaş, qocalıq. Bizim üçün əsas mövzumuz gənclik olduğu üçün həmin o gənclik mərhələsində, gənclik yaş dövrünə müraciət edək. Eyni zamanda bilirik ki, uşaqlıq elə bir dövrdür ki, bu dövrdə valideynlər bir növ uşaqlarını təlim-tərbiyə ilə idarə edirlər, nəzarətə alırlar. Bundan sonra gələn yaş dövrü, yeniyetməlik dövründə də artıq uşaqlar demək olar ki, nəzarətdən çıxmayıblar, müəllimlərin tərbiyəsi ilə təlimatlanırlar. Ancaq ən həssas dövrlərdən biri gənclik dövrüdür ki, artıq bu dövrdə insanlar nə edirlər? Yəni, özləri sərbəst şəkildə öz istiqamətləri götürürlər. Mühümdür ki, insan bu dövrdə, yəni gənclik yaşlarında hansısa bir meyarları özü üçün seçsin ki, bu meyarlar sonradan onun gələcəyi üçün bir pis nəticə ilə sonuclanmasın. Bugün gənclərimiz elə bir durumdadır ki, biz nə qədər tərifləsək də, yaxşı işləri ortaya çıxarsaq da, reallıqdan qaçmamalıyıq. Yəni, bugün işsizliyi baş alıb gedir, narkomaniya, cinayətkarlıq, təhsilsizlik və digər-digər işlər. Bunlar da hamısı sonda gəlib elə bir mərhələyə çatır ki, artıq bizim millətin bu təbəqəsindən gözlədiyi effekt, keyfiyyət demək olar ki, sıfır səviyyəsinə çatır. Bugün gənclərin əksəriyyəti işləmir, halbuki Peyğəmbər Səlavatullahdan hədisi var ki, bugün Peyğəmbər Səlavatullah yolla gedərkən iki gəncin bekar oturduqlarını görür və buyurur ki, siz nə edirsiniz? Onlar deyir, biz bekar oturmuşuq. Peyğəmbər Səlavatullah deyir ki, məgər Allah bekarları sevirmi? Yəni, bizim üçün ulularımız da, dahilərimiz də, hətta böyük İslam Peyğəmbəri də vurğulayıb ki, hər bir pisliyin mənbəyi, açarı demir ki, işsizlikdən, bekarçılıqdan gəlir. İstərdim bu barədə bir qədər açıqlama verəsiniz. Bismillahirrahmanirrahim. Bayaqları gözəl bir hədis, gözəl bir rəvayət nə görədir? Bu, Əzəz-i Peyğəmbər salavatullahın gənclərə xüsusilə daha çox diqqəti var idi. Hətta o yolla gedəndə gənclərdən birin yolda görür, ona çox ehtiram bəsləyir, ona çox gözəl diyaloq qurur, lakin sonradan soruşduqda ki, oğlum, bəs sən nə iş görürsən, nə işləm məşğulsan, həmin cavab işsizliyin deyil, heç bir iş olmadığın belə bəhanı gətirərək sadə həyat sürdüyünü də söyləyəndə Həzrəti Peyğəmbər deyir ki, bax, səninlə gözəl bir danışırdı, gözəl bir söhbət edirdi, ancaq bu sözünlə sən öz dəyərini aşağı salırsan. Ki, yəni işsizəm, bekaram, heç bir şeyim yoxdur. Ona görə Həzrəti Rəsul Əkrəm də salavatullah ona düzgün istiqamət göstərərək onu işlə, onun düzgün şəraitlə həyatını qurmasını yəni ona bildirir. İnsan nə qədər də gözəl danışsa, insan nə qədər də özünü aparsa, hətta bəzi əksər filmlərdə də var, hədis var ki, sözü baxmıyız, kimin ağzından çıxır, baxız görürüz,
kimi nə söz deyir. Bunu, ona görə bəzi hətta filmlərdə də var ki, göstərir insan nə qədər istedad sahibi olsa da, nə qədər gözəl xarqələr də yaratsa, lakin bir çox belə alçaq bir əməl hərəkət də eləsələr, o əməli həmin kimin elədiyinə baxmayaraq o etdiyi əməllə həmin insan tanınır. O qədər gözəl danışma olar ki, lakin baxırsan, bizdə də o qədər zamanlarımız var ki, qalıblar. Yəni, mövzumuz əsasən yəni, işsizlik deyil, sadəcə mən nəyə görə işsizliyi vurguladım? Gənclərimizin ki, həyatında baş verən o mənfi hallar var, bəlkə qeyd elədiyi narkomaniya, deyək cinayət, təhsilizi. Təhsilə yönlənməmə, yəni bunların hamısında əsası kimi bekarçılıq götürdük. Evet. Bunların hamısının müqabilində nə durur? Yəni bunların mənəvi boşluğu mu? Mənəvi boşluğu nə doldura bilər? Yəni bugün mütəxəssislərin əksəriyyəti deyir ki, nəinki müsəlman dövlətləri, bütün qeyri-müsəlman dövlətləri də artıq insanlarda olan o ideoloji boşluğu, mənəvi boşluğu doldurmaq üçün kamil bir din axtarırlar. O dində, yəni Rusiyanın özündə də bu gün göstərirlər ki, İslam dininə dövlət səviyyəsində meyillənmə var. Yəni bu gün İslam gənclərin həyatında hansı rol oynaya bilər? Bu günləri İslam hər hansı bir rolu oynaya bilərsə də sözü varsa, hansı bir rolu oynaya bilər daha çox Yəni, insanı maraqlandıran bir şeydir. Çünki ən çoxu alimlər, daha doğrusu deyirlər, İslamın gənclərinin həyatında rolu çox gözəldir. İnsanları dəvət edirlər, gəncləri dəvət edirlər İslama. Ancaq gənclər bu dindən nə mənfəət ala bilərlər. Ona görə, məsəl üçün, hədislərdə, Quran ayələrində var ki, adicə bir insana buyurarkən deyir ki, İnsanın dəyəri cənnətdir. İnsan öz dəyərini cənnətdən aşağı bir qiymətə satsa, o uduzmuş insandır. O cənnəti nə ilə əldə etməlidir? Cənnəti yəni, bu, boş etməlidir. Bir sözlə, mən tutaq ki, deyim, mən dindaram. Yəni, bununla mən cənnəti və yaxud bir dənə namaz, bir namaz qılım, oruz tutum, bununla mən cənnəti əldə edəcəm. Xeyr, sırf insan iki yolla gedə bilər. Və yaxud bir, bütün pisliklər bundan sonra qoyula biləcəkmi? Bilirsiniz, insan cavan olan zamanda bu İslam bütün bunun o, sözündən qalan bir haşiyyə yanaşım ki, bu Allah Teala yaşlı və cavan təbəqəni xilqətdə yaradıbdır. Yəni bu elə bir şeydir, insan uşaqlıqdan yaşlı zamana qədər gedib çıxır. Ancaq bu həmişə cavan və qoca dırnaq arası mübarizəsi də hər zaman gedir. Necə ki, bu cavan, yaşlı mübarizəsi də gedməsə, həyatda tərəqqi də baş verməz. Məsəl üçün, bir də görürsünüz ki, cavanlar yaşlılara baxıb özlərini düzəldirlər və yaxud da yaşlılar cavanların qabağı getməyini görüb başqa bir şeyləri nizam edirlər. Həzrəti Peyğəmbər bizim ki, bu tarixdə görür, onun qurduğu hakimiyyətdə ən çox cavanlara istiqamət verirdi. O ki, o belə köhnə əqidələr vardı ki, böyük olan yerdə kiçik səsini çıxartmaz, kiçiyələr geçsin öz üzərində, işləsin hələ məkan böyüklərində. O əqidəni ərəblər içərisində sındırdı. Yəni, hansı tövsiyələri verdi? Bu, biri deyək ki, iş məsələsini bayaq qeyd edirsiniz ki, işləyin sonra. İndi, yəni, ora gəlib çıxacaq. Həzrəti Peyğəmbər salavatullah gəncləri, məsələn, xarici dilləri öyrənməyə, və yaxud özü səfərlərdə olanda və yaxud döyüşlərə gedəndə yerində cavan şəxsləri oturmada, yəni cavanın artıq özün dərk edib və ictimaiyyətlə arası düzələn zamanda onu yetərli, o hələ yaşlıdır deyənə, onun öhdəsindən gələr deyənə deməyərək, o qanunu sındıraraq, onları düzgün bir şeydə, ictimai məsələlərdə və dini məsələlərdə istifadə edirdi ki, həm onlar öz xeyirlərin götürsünlər, fayda versinlər. Ancaq burada mən bir şeyə toxunmaq istəyirəm ki, İslam nə verər gənclərə? Sırf ibadətlə, əməllə, imanla verməsi demək düzgün çıxmır. Məsəl üçün, Həzrəti Peyğəmbər cavanlara deyirdi ki, get oruç tut, get namaz qıl, get xumsvə, get filan zikri 30 dəfə düşün. Bu sırf elə bir şeydir ki, məhz İslamla ziddiyyətli düşüncəsi olan insanlara da elə bu lazımdır ki, bəli, cavandır, həyatın çılğın anında geçsin, otursun, zikir düşsün, şəhmət ona qalib gələrkən oruç tutsun, məsəl üçün, çətinliyə düşərkən geçsin, namaz qılsın. Xeyr, Həzrət Peyğəmbər sallallahu cavanların vaxtından onları həm
dini həm ictimai məsələlərdə fəal olmağa çağırırdı. Öz işlərin zaman nəsillə qururdu. Çünki bilirsiniz, hətta Musa əleyhissalam da səhrada onları ki, uzun müddət ərzində Allah Taala giriftar bıraxdı, yolu tapa bilmədi. Bəzi təfsirçilər də bunu deyir ki, yaşlı nəslin ki, Hz. Musa əleyhissalamla müxalifətdə idi, onların yəni dünyadan gedib yeni cavan nəslinə Hz. Musa əleyhissalamın ətrafının birləşməsi idi. Sırf yəni dini də deyil, sırf ictimai məsələlər də deyil, hər ikisini birləşik halda Hz. Peyğəmbər Salatullah cavanları tövsiyələrdir. Gözəl vurğuladınız, yəni Peyğəmbər Salatullah həyatın müəyyən hissələrində, şöbələrində, deyək, mərhələlərində gənclərdən istifadə edirdi. Hı. Yəni, bugün bizim gənclər üçün nümunə olacaq bir şəxslərdən kimin adını vurğulamaq olar? Çox təəssüflər olsun ki, indiki zamanda bəzi din arası, yəni məzhəblər arası münaqişələrmi, ixtilaflarmı və yaxud da İslamın digər dini və ictimai proseslərlə müxalifəti bəzi şeyləri cəmiyyətə açıqlanmasının qarşısını alır. Sırf insanlar bu dəqiqə cəmiyyətdə digər mövzulara daha geniş əhəmiyyət verir. Neyə ki, gənclərin rolu, ailənin rolu, başqa rollarda, yəni bunlardan tamamilə təcrid edib uzaqlaşıblar. İndi biz məhz sırf gənclik deyiləndə ən çox Kərbəla hadisəsində olan gənclərdən gelir. Çünki günümüzə gəlib çıxan aktual məsələlərdən odur. Məsəl üçün, Həzrət Əbəlfəzin özünün yaşı 30-30 neçə civarında olub. Məsəl üçün, biz tarixdən oxusuq elə də bilmərik ki, İmam Hüseyin Əleyhisselamın yaşı çox olub, 50-dən çox olub. Ancaq Həzrət Əbəlfəz Əleyhisselam ondan yaşlar olub. Əli Əkbər özü cavan bir şücaatı oğlan olub. Və yaxud da İmam Zeynulabdin Əleyhisselam, o hadisələr civarında cavan olub və hətta biz imamların zamanəsini nəzərdən keçirsək, görərik ki, bizim bir neçə imamlarımız da gənc vaxtında, məsəl üçün, o gənc çağlarda ki, insanlar, cavanlar gedirlər, min cür eşişətlə məşğul olublar, o boyda İslam ümmətinə imamlıq ediblər. Lakin Hz. Peyğəmbər Salavatullahın zamanında da o səhabələr olub, Əmmar Yasir kimi və digər səhabələr kimi olub ki, onlar Hz. Peyğəmbərin zamanında gənc olublar. Digər səhabələrə nisbətən və onlar bütün nə ki cavan zamanlarında ki, o qədər min dənə ətraf mühidi o problemlərini uzaq zamanda sırf bütün canlarına Həzrət Peyğəmbər Salavatullahın xidmətində olublar. Yəni, bu cür şəxslərin hərəsi haqqında oturub gənc çağlarında İslamı nə tövbələr veriblər danışsaq, sözsüz ki, söhbətimiz uzun keçir. Məhrud olduğu üçün çatmaz. Fərid müəllim, biz qeyd etdik ki, bütün bu işlərin, yəni mənfi halların açarı işsizlikdirsə, yenə də bu işsizliyin də səbəbi var, yəni bekarçılığın da səbəbi var ki, maariflənmədir. Gənclər arasında bugün maariflənmə demək olar ki, düz lazım olan xətt üzrə getmir, düzgün istiqamətləndirilmir. Bugün bizim gənclərin deməli kütləvi informasiya vasitələrindən əldə etdiyi bilgi, maarif ancaq budur ki, çox özür istəyirəm, mən o bəzi gənclərdən, yəni bu savadlı gənclərdən, həyatını qurmuş gənclərdən söhbət etmirik. Yəni bir növ bizim milli təfəkkürə, mentalitetə uyğun yol tutmayan gənclərə vurğulayırım mən. Bugün o gənclər kimləri özlərinə örnək götürürlər? Soyun, özür istəyirəm, soyunan müğənniləri və yaxud qışqıran, bilinmir ki, nə musiqisini oxuyur, həmin o dırnaqarası ulduzları özlərinə örnək götürür və bunun da bayaq qeyd etdiyim kimi səbəblərindən biri marifsizlikdir, təbliğat. O təbliğatın düzgün, təhsilin olmamasıdır. İslam bu barədə hansı meyarları götürür? Yəni, İslam elmə necə qiymət verir gənclərin elmdasına getmək? İstər kütləvi informasiya vasitələri olsun, istər digər bir qismləri götürsə, məsəl üçün, xaricin digər qərb ölkələrinin buna misalın baxsa, görərək ki, nisbətən bizim və şərq yönlü yəni kütlənin marifləndirilməsi ilə qərb yönlü kütlənin marifləndirilməsində yerlə göy qədər fərq var. Məsəl üçün, biz Hollywood filmlərinə baxsa və yaxud digər şeylərinə baxsa, görərək ki, onlar digər bir şeylərin öz həqiqi amallarını göstərirlər. Lakin şərq tərəfi bizim kütləyə sırf gəlsə, biz görərik ki, eş işlət,
yiyin için keyif olsun. Bu tür yani statuslardan, bu tür